Rəqqasiyə Fatimə Fətəliyeva Canana və Mətanət İskəndərli barışığının səmimi olmadığını vurğulayıb. Bu barədə Rəqqasiyə Ayrbidə yayımlanan həmin sahur verilişində danışıb. Aparıcının indi onlar barışdılar, sən qaldın ortada pis sözlərinə cavab olaraq Fatimə, mən inanmıram ki, o səmimi bir barışıqdır, bu mənim fikrimdir, deyə əlavə edib. Qeyd edək ki, Fatimə Mətanət İskəndərlinin göstərişi ilə Cananı doğum günündən qovmuşdu. Canana isə yaxın günlərdə sosial media hesabında Mətanət İskəndərli ilə barışdıqlarını bildirib.